Bu gün hardayıq? Maçlar qəsəbəsində, Savalan yaşayış massivində, hündür bir ərazidə, əsas yoldan cəmi 20-30 metr məsafədə belə bir gözəl məhəllədəyik. Dəyərli izləyicilər, salam, hər vaxtınız xeyir olsun. Bu gün sizlərə belə bir 4 otaqlı və 3 otaqlı evlərlə sizi tanış eləyəcəm. Keçirilən birinci 4 otaqlı evə hamısı dediyim kimi tam təmirli evlərdir və sənədlər paket kupçadır. Gir yaşa vəziyyətində olan evlərdir. Bura deməli birinci 4 otaqlı olan evimizdir. Evin sol tərəfinə və arxasına keçmək mümkündür. Ev özü də yerdən kürsülüdür. Alt hissəsi padvanlandı. Həyətə də rahatlıqla iki maşın daxil ola bilir. Daxil olan evin içərisinə. Bura evin koridor olan hissəsi. Solda belə bir mətbəx, sağda belə bir qonaq otağı, TV stendinə qədər mövcuddur. Burada belə bir kiçik yataq otağı, burada belə bir digər yataq otağıdır. Böyük olan və burada isə sonuncu yataq otağıdır. Dəyərli izləyicilərim, deməli ev bir qonaq otağı, 3 yataq otağından ibarətdir. Tam təmirli evdir. Bura isə sanitar qovşaq və hamam otağıdır. Aksesuarlar yığılır, tam hazır vəziyyətdə təhvil verilir. Ev özü də deməli dediyim kimi yola yaxındır. Yaxınlığında marşrut xətti, yəni 139 nömrəli marşrut xətti, 28 nömrəli məktəb evə yaxındır. Bu evin sənədi paket kupça, evin də torpağının çıxarışı, qiymət isə 98 min manat deyilir start olaraq. Real alıcıya sahibi tərəfindən endirim olacaq. Əlaqə nömrəmiz aşağıda və bio hissəsində mövcuddur. Bu və digər evlərlə tanış olmaq istəsəniz, səhifəmizi keçirib baxa bilərsiniz. Biz demək oturmuyoruz, sağ olun.